Şampiyonlar Ligası'nın UEFA Avro Liga maçlarının keçirilməsi, Eurovision mahnı yarışmasının 2011-ci ildə keçirilməsi və Azərbaycanda xarici təhsil üzrə dövlət proqramının qəbul olunması və Azərbaycanın Avropa Şurasına üzv olması və Kulikum və Bologna təhsil sisteminə keçid və ən əsası vahid pəncərə sistemi sayılan asan xidmət, abad xidmət, səlis xidmət, dost xidmət və o cümlədən təbii ki, bizim üçün önəmli olan yaşat fondu, dirçəliş fondu, bütün bunlar Avropa modelinə, Avropanın asan idarə etmə sisteminə təcrübəsi deyilmi? Yəni Azərbaycanı üçrəngli bayrağımızda da heç olmasa bizim çağdaşlıq tezisini özündə əks etdirən qırmızı rəng bizim ilk bayrağımızda, ilk cumhuriyyət bayrağımızda öz əksini tapıb. Baxın, Avropa qitəsində Azərbaycanın nə kimi rolu olub? Azərbaycan ilk Türk dünyasının ilk operasını yaradıb. Azərbaycan Türk dünyasının ilk teatrını yaradıb. Azərbaycan Türk dünyasının ilk cazını yaradıb. Azərbaycan Türk dünyasının belə deyək, konkret seçmək azadlığını, qadınlara seçmə və seçmək azadlığını əldə edib. Azərbaycan Türk dünyasında ilk demokratik seçkiləri, prezident seçkilərini keçirib. Baxın, 92-ci ildə Azərbaycanda prezident seçkiləri keçiriləndə heç bir Türk dünyası, hətta Türkiyə Cumhuriyyəti 2010-cu ildə ilk dəfə olaraq xalqın iradəsi ilə prezident seçkiləri keçirdi. Baxın, Azərbaycan Türk dünyasının ilk parlamentli respublikanı qurub. Və Türkiyədə o cümlədən bu təcrübələrə eyni analogiya üzrə Mustafa Kemal Atatürk'ün önderliğinde bu islahatlara start verib. Və Azərbaycan və Türkiyənin çox mütərəqqi təhsil sistemi var, çox mütərəqqi dövlətçilik ənənələri var və Azərbaycan və Türkiyə böyük imperiyalar qurmuş bir məmləkətdir. Azərbaycan Türkiyənin, hətta Türk dünyasının, Orta Asiya ölkələrinin, hətta Qagauz Cumhuriyyəti, Suriye Türkmenleri, Irak Türkmenlerin həmin toplantıya, Çin Uyğurlarının həmin tədbirə dəvət alınmaması çox böyük ədalətsizlikdir. Ümumiyyətlə, Türk dünyasına qarşı çox böyük ədalətsiz yanaşmadır. Demokratiya samitində iştirak etməli olan ölkələrin siyasına baxsaq, heç bir Türk dünyasının təmsilçisi yoxdur. Bu, çox böyük bir ikili standartlardır. Və necə olur ki, Afrika ölkələri demokratik, xüsusilə Cənubi Afrika Respublikası istisna olmaqla, digər ölkələr, Niger və digər geridə qalmış ölkələr demokratik ölkələr sayılır. Amma Azərbaycan bu Türkiyə ilə birlikdə bu siyahıda yoxdur. Niyə görə? Çünki Azərbaycan bütün hallarda konkret desək, Türk dünyasının mədəniyyət mərkəzidir və bilirsiniz ki, uzun illər Fransa və Almanya Rusiyanın işğalçı siyasətinə, Qarabağda işğalçı siyasətinə göz yumub və bunu dini təəssübkeşliklə yanaşıb və erməniləri, rusları xristiyan olduqları üçün onları tərəfini tutub. Və ona görə də Azərbaycanı bu cərgədə görmək istəmirlər. Səbəb budur. Digər tərəfdən Türkiyənin imperiya təfəkkürünə qayıtması, Böyük Orta Doğu projesi çizgisinə qayıtması bu tədbirə dəvət almasına imkan vermədi. Baxın, Türkiyənin parlamentində baş verən xoşagəlməz bir hal, Türkiyənin Daxişlər Nazirinin çıxışı zamanı baş verən insident. Bütün bunlar da Avropanın gözündən qaçmayan məsələdir. Və Türkiyədə terrorçu qruplaşmalara həbs edilən, məsələn, Kavakçı və yaxud da Kavala həbsinlə bağlı və qadın HDP hüquqşünasının həbs olunması ilə bağlı Avropa İnsan Hakları Məhkəməsinin qərarları var. Azərbaycanla bağlı da, xüsusilə Gəncə hadisələrlə bağlı, Tərtər hadisələrlə bağlı və xüsusilə son on, 1 dekabr icazəsiz mitingdə ictimai əsası pozaraq, karantin qaydalarını pozaraq həbs edilmiş Xalq Cəbhəsi Partiyası və digər 18 hərəkatının üzvlərinin həbsi ilə bağlı artıq demək olar ki, bütün medyalar bu məsələdən danışacaq. Və çox təəssüflər olsun ki, Brüssel görüşü ərəfəsində belə halların baş verməsi Rusiyanın təxribatıdır və Rusiya Azərbaycandan əl çəkmir və Rusiya
öz xəfiyyə orqanları ilə, FSB-si ilə Azərbaycanda təxribat planlaşdırıb. Və bir şey qeyd edeyim ki, biz əlimizdən gələn etməliyik ki, məsələ hüquqi yolla həllini tapsın. Və çox təəssüflər olsun ki, Azərbaycan medialarında Rusiya pərəst və Rusiya meyilli bir təbliğat ruporu işə salınıb. Rusiyanın təbii ki, Azərbaycanda demokratiyanı boğan və korrupsiyanı yaradan bir ölkə kimi təqdim edə bilmirlər. Və ayrı-ayrı şəxslərə, ayrı-ayrı insanlara, ayrı-ayrı partiyalara bağlayırlar məsələni. Və bununla da həqiqətin üzə çıxmasına imkan vermirlər. Və bu yolla da Azərbaycanın dövlətçilik dayaqları, dövlətçilik sütunları zərbə altına keçir. Amma biz düşünürük ki, burada xarici müdaxilə var. Azərbaycanın daxilində baş verənlər hamısı da xarici müdaxilə ilə birbaşa bağlıdır. Birbaşa Rusiyanın bu məsələdə müdaxiləsi var. Rusiyanın yetişdirdiyi SSRİ elitası Azərbaycan bütün sahələri zəbt edib, bütün sahələri işğal edib. Onlar Azərbaycanda korrupsiya yaradıb. Onlar Azərbaycanda siyasi məhbus problemi yaradıb. Və bu hallarla Azərbaycanı məhv eləmək, Azərbaycanın dövlət müstəqilliyinə hətta son qoymaq həddinə gətirir. Və düşünürəm ki, insanların xalqın iradəsi ilə seçilən prezidentimizi, parlamentimizi, bələdiyyələrimizi sıradan çıxarmaq və onları gözdən salmaq planları hazırlanır. Halbuki bu gün icra hakimiyyəti, Nazirlər Kabineti və digər dövlət strukturları təyinatlı strukturlar olduğuna görə onlardan hansısa bir şəkildə xalq qarşısında heç bir öhdəlik ola bilməz və öhdəlik olmayacaqdır. Və bunları xalqımız bilməlidir və xalqımız dərk eləməlidir ki, bütün hallarda biz şəhidlər veririk. Baxın, indi Kəlbəcər istiqamətində şəhidimiz var. Bunlar hamısı Rusiyanın təxribatıdır. Rusiya əl çəkmir. Rusiya Azərbaycanın tarixi torpaqlarının və BMT-nin qətnamələrinin və 91-ci il 18 oktyabr müstəqillik haqqında konstitusiya aktından intihincini çıxarır. Və təsəvvür edin ki, mən bir xoşa gəlməz bir mənzərə ilə qarşılaşıram. Rusiyanı Rusiyanı dost sayan, Rusiyanı dost hesab edən bəzi Sovet törtöküntüləri Azərbaycanda gənclərimizi, beyinlərini yuyurlar. Onlara Rus məktəblərində oxumağı təşviq edirlər. Uşaqlarımızı da ora təşviq edirlər. Və təsəvvür edin ki, metro stansiyada insanlar, mən şəxsən metro stansiyasına girəndə utanıram, xəcalət çəkirəm ki, insanlar Rus dilində danışırlar. Öz ana dillərində danışmırlar. İctimai nəqliyyatda da bu cür xoşa gəlməz halı və acıq eləyib başqa bir oturacaqda oturub onların Rus dilində danışığını eşitmək istəmirəm. Və bu şəxsən məni narahat edir və qıcıqlandırır. Məni şəxsən əsəbləşdirir. Və düşünürəm ki, bunun yolu hüquq-mühafizə orqanları ilə məsələ həll olmalıdır. Onlar mütləq o dildə danışan insanları cəzalandırmalıdır və cinayət məsuliyyətinə cəlb edilməlidir. Bu, Azərbaycan Konstitusiyasının tələbidir. Bütün hallarda düşünürəm ki, dilimizi, milli dəyərlərimizi qorumağa nail olmalıyıq. Biz bugünə qədər Azərbaycanda bir tabu hazırlayıblar ki, Azərbaycanda feodal ağalıq sistemi, feodal düzən, feodal ailə düzənləri milli dəyərlər sistemidir. Mən bunlara razı deyiləm. Bu milli dəyərlər sistemi deyil.